Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Ve salatu ve selamu ala eşrafil enbiyai vel mursalin. Nebiyyina Muhammedin ve ala alihi ve sahbihi ecma'in. Amma ba'd. Yenə də ruqiyyə haqqında silsiləvi mövzularımız davam eləyir. Və bugün götürəcəyimiz mövzu ruqiyyənin xas bir insana aid olmamasıdır. Yəni, bəzi insanlar elə düşünürlər ki, ruqiyyə eləmək insanlar içində xas hansısa bir adama aiddir. Ondan başqa heç kəs ruqiyyə eləyə bilməz. Bu tam xəta bir sözdür, tam xəta bir fikirdir. Çünki ruqiyyə hər hansısa bir şəxsə, hər hansısa bir kəsə, yəni ki, xas olan əməl deyil. Və bəzi insanlar elə düşünürlər ki, ruqiyyə bir kəramətdir, bir elmdir ki, Allah Subhanahu taala insanlar içində onu kimlərəsə verib. Yəni, ancaq onlar eləyə bilər. Bu kəramət onlara aiddir, bu elm onlara aiddir. Xeyr. Əksinə, hər bir müsəlman özünü, ailəsini və öz dostlarını ruqiyyə eləməyi bacarmalıdır, öyrənməlidir bunu. Allah Subhanahu taala buyurur ki: "Və qala rabbukum ud'uni estecib lekum." Rəbbiniz dedi ki, mənə dua edin, sizə cavab verim. Subhanallah. Yəni, görün, Allah Subhanahu taala bizə nəyi əmr eləyir? Mənə dua edin və vəd də nə verir? Sizə cavab verəcəm. Yəni, dua rədd olunmur. Əgər dua dinimizin istədiyi şəkildə edilirsə, o dua mütləq Allah yanında qəbuldur. Sadəcə, ya tez verə bilər, ya gec verə bilər, o Allahın hikmətinə görədir. Lakin bil ki, duan qəbuldur. Və ruqiyyə də duadır. Düz deyil. Allah deyir axı Quranda ki, mənə dua edin, sizə cavab verim. Və ruqiyyə də duadır. Allaha sığınmaqdır. Və Quran-ı Kərimdən olan ayələrdir və sünnədən olan dualardır. Və bu duaları da nədir bizə? Dua edin. Deməli, ruqiyyə eləyin. Ruqiyyə də bu insan daxildir. Yəni, eləyin ki, sizə cavab verim. Deməli, bunu hər kəs eləməlidir. Və duası daha çox qəbul olunmağa layiq olan insan kimdir? O ağrını özü yaşayan insan. Xəstə, çətinliyə düşən. Çünki sən xəstənin özü üçün, onun özü üçün etdiyi dua kimi dua edə bilmərsən. Çünki öz halın bilir, gücsüzlüyün bilir, çətinliyə düşən, sıxıntıya düşən, öz halın bilir. Ona görə də bizim şəriətimiz nə deyir? Özün dua elə, özün özü ruqiyyə elə. Daha yaxşıdır ki, özün özü ruqiyyə eləyəsən. Və o da dua olduğuna görə, ruqiyyə də dua olduğuna görə Allah Subhanahu taala bilir ki, sən duanı qəbul edəcək. Ruqiyyəni qəbul edəcək. Və Allah Subhanahu taala başqa bir ayədə buyurur ki: "Əmmən yucibul muttarra izə da'ahu və yakşifus-su." Deyir ki, Allah Subhanahu taala deyir, bütlər xeyirlidir, yoxsa darda qalan kimsə ona dua etdiyi zaman onun duasını qəbul edən, o şəri ondan sovuşduran Allah, fikir ver. Yəni, dua etdiyi zaman onun duasını qəbul edən, o çətinliyi ondan qaldıran Allah. Deməli, Allah Subhanahu taala istəyir ki, o çətinlikdə olan, xəstə olan insan Allaha dua eləsin. Və deyir ki, ruqiyyə də duadır. Duanın bir formasıdır. Və həmçində sünnəyə baxanda baxıb görürük ki, Peyğəmbərimiz sallallahu aleyhi və səlləm həris idi. İstəyirdi ki, insanlara ruqiyyəni öyrətsin. Baxmayaraq ki, özü ruqiyyəni hamından yaxşı eləyə bilirdi. Və Peyğəmbərimiz elə bir insan idi ki, zəmanət var idi ki, onun duası qəbuldur. Ona dua etsə, Allah onun duasını qəbul edir. Çünki Peyğəmbər idi. Buna baxmayaraq, özü yox, başqasını öyrədirdi duanı. Getdiyi yerlərdə ruqiyyəni başqalarına öyrədirdi ki, özün belə ruqiyyə ilə özünsün. Halbuki Peyğəmbər onu özü eləyə bilərdi onun üçün. Özü dua eləyə bilərdi onun üçün. Bəzən dua eləyirdi, bəzən ruqiyyə eləyirdi, amma bəzən də özü öyrədirdi. Bu da onu göstərir ki, Peyğəmbərimiz sallallahu aleyhi ve selləm ruqiyyəni insanlara öyrədib. Və həmçində sahabələri də bu yolun üzərində olublar. Onlar da insanlara bu ruqiyyəni öyrədiblər. Və bunu kimlərincə sahabələrin içində bir xas adamların üzərinə qoymayıblar ki, filan sahabə xas ruqiyyə eləyən odur. Elə olmayıb. Hamı ruqiyyəni çalışıb ki, öyrənsin. Məsələn, bir hədisdə, Osman ibn Əbil As radiyallahu gələn hədisdə, o sahabə deyir ki, Peyğəmbər sallallahu aleyhi və səlləm mənim yanıma gəldi və mənim deyir, elə bir ağrım var idi ki, o ağrıdan az qaldı ki, ölürdüm deyir. Çox güclü ağrım var idi.
Və Peyğəmbər sallallahu əleyhi və səlləm mənə dedi ki, yəni əlini deyir ağrıyan yerə qoy və 3 dəfə başqa ləfzində gəlib bayatın ki, 3 dəfə bismillah de Allahın adıyla və sonra da 7 dəfə denən ki, Əuzu bi'izzətillahi və qudratihi min şərri mə əcidu. Yəni hiss etdiyim o şərdən Allahın izzətinə və qüdrətinə sığınıram. Bu duanı elə deyir. Və mən də deyir bunu elədim deyir. Subhanallah deyir ki, məndən deyir o ağrı getdi. Və sonra deyir başladım deyir bunu deyir öz ailəmə və başqalarına deyir öyrətməyə deyir. Kimi bilirdim öyrədirdim deyir bu duanı ki, onlar da ağrıdığı zaman bu zikri eləsinlər deyir. Və sonra başqa bir hədis ki, Allah Resulü sallallahu əleyhi və səlləm öyrədirdi. Yəni ki, sahabələrə, onlardan məsələn, deməli, sahabələrdən məsələn gəlib ki, Muhammed İbni Səlim deyir ki, mənə deyir, Səbit Əl-Bunani rəhməllah deyir ki, mənə deyir, Muhammed belə dedi deyir. Yəni, Ruqiyanı öyrətdi ki, deyir ki, əgər deyir, bir şeydən, yəni ki, ağrıdan şikayət edirsənsə, əlini deyir, o ağrıdığın yerin üzərinə qoy və sonra denən, Bismillah, Əuzu bi'izzətillahi və qudratihi min şərri mə əcidu min vəcə'i həzə. Və deyir, denən ki, bu ağrımın, hansı ki, bu şər ağrıdır, deyir, bu ağrımın şərrindən, hiss etdiyim bu şərdən, bu ağrımdan deyir, Allahın izzətinə və qüdrətinə sığınıram. Və sonra deyir, əlini qaldır və təzdən yenə qoy, yenə həmin duanı elə. Əlini qaldır və təzdən qoy, yenə duanı elə və bunu bitir kimi elə. Yəni, bitir nədir? Yəni, tək sayda elə. 5 dəfə, 3 dəfə. Yəni, bir dəfə də, 3 dəfə də, 4-5 dəfə tək sayda olsun bu dua. Və sonra deyir ki, Ənəs İbn Məlik deyir, mənə deyir, dedi ki, Peyğəmbər sallallahu əleyhi və səlləm ona bunu öyrətmişdi. Bax, fikir ver, sahabə, bu və yaxud danışdığım adamlar tabinlər idi. Sahabələr, tələbələri. Sonra tabin deyir ki, hədisi danışandan sonra, bu hadisəni danışandan sonra, bunu mənə deyir, Ənəs İbn Məlik dedi. Və o da dedi ki, Peyğəmbər mənə bunu öyrədib. Deməli, sahabələrə Peyğəmbər sallallahu əleyhi və səlləm öyrədirdi və sahabələr də bunu öz, deməli, tələbələrinə, öz əhlinə, insanlara öyrədirdilər. Və sonra, ruqiyyə xas kişilərə aid deyil. O demək deyil ki, ruqiyyəni da kişi eləsin. Ruqiyyəni qadınlar da eləyə bilər öz aralarında, özünə və yaxud da ailəsinə. Necə ki, Peyğəmbər sallallahu əleyhi və səlləm bunu qadınlara öyrətmişdi və onların ruqiyyə etməsini yəni ki, təşviq eləmişdi. Necə ki, gəlib Abu Bakr İbn Süleyman İbn Əbi Həsmədən gəlib ki, deyir ki, bir kişi deyir, ənsarlardan bir kişi bədəninə bir yara çıxmışdı deyir. Yara, ağrı verən yara idi deyir. Və ona dedilər ki, Şifə bint Abdillah qadındır bu, sahabə qadınlardandır, məşhur sahabə qadınlardandır. Ona dedilər ki, həmin kişiyə Şifə bint Abdillah ruqiyyə eləyir, bu yaradan ruqiyyə eləyə bilir. Və gəldi o qadının yanına və ondan istədi ki, ona ruqiyyə eləsin. Və onda dedi ki, qadın ki, vallahi mən deyir, İslam'a gələndən sonra ruqiyyə eləməmişəm. Çünki İslamın əvvəllərində ruqiyyə haram eləmişdi Peyğəmbər, qadağa eləmişdi. Niyə görə? Çünki ərəblərdə cahiliyyə dönəmində batıl ruqiyyə növləri var idi və insanların tövhidi zəif olduğuna görə qadağa qoymuşdu ki, insanlar ruqiyyə eləməsin, o batıl şeyləri tətbiq eləməsinlər. Sonra İslam möhkəmlənəndən sonra, din möhkəmlənəndən sonra ona icazə gəldi ona. Necə ki, qəbirləri ziyarət eləmək hamı qadağan olmuşdu. İslamın ilk vaxtlarında. Sonra kimə qadağa icazə gətirildi? Kişilərə. Və qadınlarda ixtilaf var. Hə? Kişilərə icazə verilir, gedin qəbirləri ziyarət edin, əksinədir, o axirəti xatırladır. Hə? Həmçinin ruqiyyə də. Və bu qadın da iman əhlidir. Görün, nə deyir? Subhanallah. Deyir ki, Peyğəmbər qadağa qoyub. Ona görə mən İslam'a gələndən sonra deyə eləmirəm. Onlar belə iman etmişdilər. Görün, onların imanları necə idi? Və o kişi də gedir, o bədəndə olan yara çıxan adam da gedir Peyğəmbər sallallahu əleyhi və səlləm yanına ki, o qadın mənə eləmədi. Yəni ki, siz qadağa qoymusunuz deyə eləmədi. Və Peyğəmbər sallallahu əleyhi və səlləm şifəni çağırır, həmin qadın. Deyir ki, ruqiyyəni mənə göstər, necə edirsən ruqiyyəni?
Ola bilər şirk olsun da onda. Çünki cahilə vaxtında eləyən ruqyə idi. O da ona göstərir. Allah xoşlayır onu. Və deyir ki, onu ruqyə elə və onu Zövcəm Həfsəyə öyrət. Necə ki, kitab yazmağı ona öyrətmirsən, bunu ona öyrət. Görün, təsəvvür edirsən. Və biz keçən dərsdə bundan danışmışdıq ki, yəni ruqyədə ictihad eləmək olar. Əgər bir ruqyə şəriətə zidd deyilsə, onu eləmək olar, problem. Çünki o da dərmandır. Necə ki, sən bu günləri dərmanları müxtəlif atırsan, o da bir dərman növüdür. Sadəcə ruqyənin şərtləri ödənməlidir ki, o ruqyə düzgün sayılsın və bu haqqda danışmışıq. Və Şeyxülislam İbn Teymiyyə rəhməhullah ondan qabaq deməli deyir ki, şeyx buyurur ki, kim deyir insanları ruqyə eləməyə girişərsə deyir, artıq deyir şeytanlarla döyüşə girir. Subhanallah, baxın, artıq döyüşə girmirsən. Çünki əsasən ruqyə nədən nə olunur? Sehirdən və o cin toxunmadan, gözdəymədən və sən döyüşə girsən onlarla. Və onlar da sənin düşmənlərindir. Və deyir ki, bil ki, sən deyir cihaddasan və döyüşdəsən. Kiminlə? Pusquda qurub sənin günaha və qəflətə düşməyi gözləyən bir düşməndir. O diyan pusquda ki, sən bir dənə xəta eləyəsən. Başlasın səni vurmağa. Çünki ruqyə eləyənlər xüsusən daha çox çalışmazlar ki, möhkəm olsunlar, qalaları olsun onların. Çünki şeytanla döyüşə girib, şeytan ona qarşı qəzəblidir. Məqam axtar ki, sən hücum eləsin. Ona görə deyir, sən deyir, nə eləməlisən deyir, daima Allahdan yardım istəməlisən, Allaha təvəkkül eləməlisən, sadiq şəkildə Allaha sığınmalısan və onun əmrinə möhkəm yapışmalısan. Və həmçinin də asilikdən uzaq olmalısan və şəriətin sənə öyrətdiyi zikirləri qorumalısan. Çünki qoymalı deyilsən ki, şeytan sənə yaxınlaşsın. O səndən qaçmalıdır. Yaxınlaşsa, sən özü salacaq pis vəziyyətə, vəsvəsələrlə. Ona görə də həmçinin şeyx buyurur ki, və əsas da deyir, özünü bəyənməkdən və təkəbbürlənməkdən qorumalısan özünü ki, çünki elə gələ bilər ki, sənə bu elm səndə var, bu təcrübə səndə var, sənə bu özünü bəyənmə gələ bilər ki, sənin səbəbin də bu çıxır. Sənin səbəbinlə bu təsir edir. İblisin ən çox təsir etdiyi məsələlərdən biridir bu, ruqiyyətçilərə. Çünki ruqiyyətçiləri elə vəsvəsə verir ki, iblis özlərini elə günə qoyur ki, onların bəzən. Ruqiyyətçi elə bilir ki, cəmiyyətdə ondan başqa ruqiyyə eləyən yoxdur. Ondan başqa kim eləsə korlayacaq. Subhanallah. Baxın, əgər bunu deməyə layiq olan adam varsa, Peyğəmbər səsəm olmalı idi. Çünki Peyğəmbər əgər bu lazım etsə, onda Peyğəmbər sallallahu aleyhi ve sellem deyə bilərdi ki, nədir? Heç kəs ruqiyyə eləməsin. Heç kəs ruqiyyə eləməsin. Aydınlı qardaş, diqqətli olun. Diqqətlə qulaq asın. Bu vəsvəsələr gəlir çox adama. Və həmçində əksinə, bugün qardaşlarda gördüyüm məsələlərdən biri də nədir? Ruqiyyə eləməyə qorxurlar. Yəni, o məxluqdan qorxurlar. Allahdan heç o qədər qorxmurlar. Yəni, ruqiyyədən çəkinirlər. Belə şeylər iblisin vəsvəsələrdir ki, bəzən iblis belə vəsvəsə verir, şeytan belə vəsvəsə verir ki, sən xəstəyə kömək eləməyəsən. Gelib onu ruqiyyə oxumayasan. Belə şeylərdən qaçmaq lazımdır. Əksinə kömək eləmək lazım, eləyirsən. Ona görə Şeyxülislam İbn Teymiyyə rəhməhullah deyir ki, kim deyir cinlərin, yəni o şeytanların düşmənçini dəf etməkdə Allahın və onun Rəsulunun əmr etdiyi ədalət yolunu tutarsa deyir, hansı ki Allah Subhanahu taala və Rəsulu onu əmr eləyib, onlara zülm etmiş olmaz. Cinlərə zülm etmiş olmaz. Çünki bəzən görürsən ki, ruqiyyəçilər cinə zülm eləyirlər. Zülm eləyib onu çıxardılar onun bədəninə. Olmaz elə şeylər. O da Allahın məxluqudur. Elə eləmək, sən dəvət eləməlisən. Şəriət səni necə deyib, elə eləməlisən. Gah nə bilim yandırır, gah nə bilim elə şeylər eləyir ki ona, pis günə qoyur onu. Bu zülmdür qardaş, belə eləmək olmaz. Şəriət sənə nəyi öyrədibsə onu elə. Bərəkət ondadır. Və sonra deyir ki, əksinə İbn Teymiyyə rəhməhullah deyir, əksinə o deyir məzluma kömək etməkdə, çarəsizə yardım etməkdə və sıxıntı olana şəri yolla kömək göstərməkdə Allah'a və Rəsuluna itaat etmiş olar. Bir insan xəstədir,
sən Allah və Rəsuluna itaat etmiş formada ona necə kömək edə bilərsən? Ancaq şəriətin qoyduğu formada. Şəriət səni necə öyrədib? Sən gəlmişsən xəstəyə kömək eləməyə. Şəriət səni necə öyrədibsə, elə kömək elə ona. Başqa sən tələb edirəm. Çünki ən gözəl yolu sənə kim göstərir? İslam. Ehtiyac yoxdur özündən başqa şeylər çıxardıb onu zülm eləməyə. Və həmçinin də bu şəri yolda nə belə deyək də, bu şəri yolda deyil, nə məxluqa şərik qoşmaq var, nə də məxluqa zülm etmək var. Şərik qoşmaq necə olur? Bəzən görürsən ki, subhanallah, insan cinə Allaha şərik qoşur və o şirklə onu bədəndən çıxarır. Ona müqavilələr inşallah gələcək olar. Ona müqavilələr bağlayır, müəyyən şirk yollarla onun bədənindən çıxarır. Və yaxud da qarşısındakı zülm eləməklə onu çıxartmaq olmaz. Şəriət bizə nəyə göstərir? Orta yolu. Ədalətlə və düzgün şəkildə, Allahın istədiyi şəkildə tətbiq elə, inşallah ki, o çıxıb gedəcək. Mümkün deyil qalsın orada. Çünki Quran şəfadır. Ona şəfa verən Allah Subhanahu taalıdır. Nə sənin gücün, nə sənin tətbiq etdiyin yollar. Şəfa Allahdandır. Və Allah da o yola bərəkət verir ki, o yol Allah Rəsulunun yoludur. Və deyir, bəzən deyir, deməli, sonra deyir ki, belə bir insana cinlər zərər verə bilməzlər. Ya onun ədalətli olduğunu bildikləri üçün, ya da ona gücləri çatmadıqları üçün. O qabağındakini bilir ki, cin, bu kimdir? Ona görə bəzən üslubları var onların. Görürsən ki, başlayırsan oxumağa, qoymursan oxumağa, başlayır danışdırmağa səni. Deyir, danış mənlə, söhbət edək sənə, qəbiləmə haqqında danışırsan. Olmaz. Tətbiq elə ibarət. Sən kimdir ki, onunla danışırsan? O Quran ayəsini eşitmək istəmədiyinə görə, yanmaq istəmədiyinə görə o səni qoymur danışmağa. O bilir ki, qabağındakı nə qədər güclü olacaqsa şeydə, hətta bir fikir verir, İmam Əhməd əqqabısını göndərdi ki, gelin ki, özü gəlmir, əqqabısını göndərir, çıxıb geçsin, yoxsa gələcəm. Hətta bildiyimə görə sonradan yenə də başqa bir adam göndərir o əqqabısını, deyir, artıq İmam Əhməd yoxdur, çıxmayacam, deyir. Artıq yoxdur, deyir. Dünyasını dəyişmiş şeyx. Yəni, söhbət güc əqqabıda deyildi. O şəxs deyildi ki, Allah ona o qədər bərəkət vermişdi ki, hətta İbn Teymiyyə rəhməhullah çıxardanda cin onu tərifləyirdi. Dedi ki, subhanallah, sənə görə çıxıram. Dedi, ay məlun, mənə görə yox, Allaha görə çıx. Mən kimət? Özə tövhid əhlini dəyə bilmirdilər. Və sonra İbn Teymiyyə rəhməhullah deyir ki, əgər deyir, cin ifritlərdən olarsa, güclü bəzən ifrit cinlər olur, güclü olur, onlar biraz dirənirlər, ona zərər verə bilərlər. Ona görə də deyir, bu zaman deyir, insan deyir, nə etməlidir? Daha çox Allahın dininə sarılmalıdır, zikirləri çoxaltmalıdır, şeylər. Çünki bəzən görürsən ki, bəli, o qarşı tərəfi istəyir zərər versin, qorxusun onu. Onda insan o duaları, o muavəzzətləri və digər o hansı ki onu qoruyan şeyləri həyatında tətbiq eləməlidir və bu Allah yolunda onun üçün bir cihaddır və Allah Subhanahu taala da bu şeydə cihadın ən böyük növlərindəndir. Və həmçində insan günahlardan qorunmalıdır bu şeydə, prosesdə. Günahlardan çəkinməlidir ki, əgər bu şeyləri eləyərsə, Allah bərəkətini götürər ondan, sonra ola bilər ki, məğlub olsun. Və həmçinin də Allah Subhanahu heç kəsi gücü çatmadığı şeylərlə mükəlləf eləməz. Bəzən də insan görsə ki, bu ona girişsə, onun özünə, ailəsinə böyük təsir göstərə bilər, girişməsə daha yaxşıdır. Özünü mükəlləf eləməsinlər şeylərlə. Daha bacarıqlı adamları ora yönəltsin ki, onlar gedib ruqya eləsinlər. Yəni, insan deməsin ki, mən gedib eləyərəm. Aydındır. Və həmçinin də, qardaşlar, ruqiyyədə niyyət məsələsi var. Bilirsiniz ki, ruqiyyə salih əməllərdəndir, ibadətdir. Böyük ibadətlərdəndir və ibadətdə də əsas bizə nə tələb olunur? İbadətin qəbul olması üçün əsas şərt nədir? İxlas. İnsan bu ruqiyyəni nə üçün eləməlidir? Allah üçün eləməlidir. Allah üçün eləməlidir və bunda heç bir dünya malı təmannası gütməli deyil. Sırf Allah üçün. Mən gedib qardaşıma kömək eləyirəm. Çünki ruqiyyə də qardaşa kömək eləmək növlərindəndir. Baxın, Peyğəmbər sallallahu aleyhi ve sellem nə deyir hədisində? Deyir ki, məşhur hədisdir. Deyir ki, insanlar arasında Allaha ən sevimli olanı insanlara ən çox fayda verənidir. Allah yanında ən xeyirli insan kimdir bilirsiniz qardaşlar? O insan ki, qardaşlar içindədir və insanlara çalışır ki, ən çox xeyir versin. Yəni, insanlar içində xeyirli olan Allah yanında xeyirli insandır. Allaha ən sevimli əməllər isə bir müsəlmanı sevindirmək, bax, fikir ver, onun çətinliyini aradan qaldırmaq, borcunu ödəmək və onun acılığını dəf etməkdir. Allaha sevilən əməllərdir.
Sonra görün Peyğəmbər sallallahu əleyhi və səlləm nə deyir? Bu yerlərə diqqət eləyin. Deyir, mənim üçün bir qardaşımın ehtiyacını qarşılamaq üçün onunla birlikdə getməyim deyir. Bu məsciddə, yəni Mədinə məscidində deyir, bir ay etikafda qalmağımdan daha sevimlidir. Fikir verin, subhanallah. Yəni bir qardaş gəlib sənə deyir, gedək kömək eləməyə ehtiyacımı ödəyək, işimi aşıraq. O mənim üçün deyir, getməyim, bir ay bu məsciddə qalıb etikaf eləməyimdən daha xeyirlidir mənim üçün deyir. Görün, Allah necə sevirən insanı. Ona görə də, vallahi o insan ki, Allah onu seçib, insanlara faydalı eləyib, o insan sevinməlidir buna görə. Rəbbinə şükür eləməlidir ki, Allah ona bu əməli müvəffəq eləyib. Bilsin ki, bununla o Allah yanında uca məqamlara çatacaq inşallah. Və sonra deyir ki, gör, subhanallah, şeyx, bu hissəsi bugün bizim dövlətimizdə ən böyük bəlalardandır, bu şeylər. Yəni, ümid edirəm ki, qulaq asıb insanlar faydalanarlar məsələdə. Və sonra şeyx deyir ki, ey ruqiyyə eləyən qardaşım deyir. Deyir, ehtiyatlı ol deyir. Əgər sənə dərdli, sıxıntı içində olan bir kasıb biri gəlsə, qapılarını ona bağlayarsan deyir. Amma varlı, sağlam, salamat biri gəldikdirsə, onda olanlara tamah salaraq, ona xəstəlik və bəhanələr tapmağa çalışarsan. Belə eləmə deyir, bax bu bəladır. Gəlir ruqiyyəçinin yanına biri xəstədir. Görür kasıbdır, pul yoxdur. Deyir, yox, pulum yoxdur. Seansı 80 manat eləmirəm. Amma biri sağlam gəlir, heç bir problem yoxdur. Bir dənə bəsbəsəsi var. Deyir, səndə nəsə toxunub sənə. Pul ver, kömək edeyim sənə. Bu bəladır bu. Bu insan bəlanın içindədir. Elə iblisin ən böyük vəsvəsəsindən düşüb adam. Qardaşım, hər şeyə bəyəm sən cin toxunma və yaxud da o xəstəliyin qoya bilmərsən sən. Əksinə, həqiqi xəstə gəlir insanın yanına, pulu olmadığına görə o müalicə eləmir. Halbuki sən vacibdir onu kömək eləmək. Peyğəmbər s.ə.v əmr edib insanlara ki, müsəlman haqlarındandır. Qardaşdan yardım eləmək, onu çətinlikdən çıxartmaq, ona kömək eləmək. Sən bunu bacarırsansa eləməz ona. Vay halbuki sənə gəlib şikayət etsə Allaha. Nə edəcəksən? İndi heç olmasa eləmirsən, öyrət ona necə eləmək lazımdır. Heç onu özün eləmirsən. Öyrət ona, getlə bunu belə elə, bunu belə elə, bunu belə elə. Kömək elə ona. Amma bir də var, insandır, bilirsən ki, pulu var, imkanı var. Dərhal ona müəyyən diaqnozlara qoysan ki, səndə bu xəstəliklər var. Bu artıq bəladır. Və həmçinin də sonra şeyx buyurur ki, ey Quran sahibi, sən deyir, Quran oxuyansan deyir. Allah səni Quranla izzətləndirib. Sənin dərəcəvi qaldırıb deyir. Və deyir, insanların deyir, əlində olandan, insanlara qarşı o əlində olan şeylərdən, tamahkarlıqdan, o tamah eləməkdən, hərislikdən deyir, çəkin. Subhanallah. Və deyir, sənə əməyinə görə haqq almaq icazəli olsa belə, yəni ki, onun elədiyinə görə sənə nəsə versə götürə bilərsən, istəmədən. Məsələn, elədin, dedi, gələ bunu. Götürə bilərsən, icazəlidir. Lakin, deyir, hər bir bu ruqiyyə məsələsində özünə bir şuar qoy. Ayə var da, düstur. Allah nə deyir? Lə nuridu minkum cəzəən və lə şükura. Möminlər kiməsə yaxşılıq eləyəndə bu sözü deyirlər. Biz sizdən nə bir mükafat, nə də bir təşəkkür gözləyirik. Yaxşılığı bunu eləyirlər. Mömin, hər möminin sözüdür bu. Bir nəfərə yaxşılıq elədin, bu sözü çatdırırsan ki, mən sənə nə təşəkkürüvə görə, nə də səndə olan bir neyəsə görə bunu eləyirəm. Mən mükafatımı Allahdan gözləyirəm. Hətta vallahi sən mənə pislik eləsən belə yenə də, mən sənə yenə kömək eləyəcəm. Əsl ixlas budur. Yəni, bu cür yanaşdırır insanlara. Sonra çıxardım nəsə versə, götürə bilərsən. Amma tamahkarlığa görə, onun var dövlətinə görə bu ruqiyyəni eləmə. Çünki Allah subhanət hala deyir, deməli, səni deyir, şərəfləndirib. Və sonra deyir, qəlbini deyir, dünya malından uzaq elə deyir. Nə ruqiyyənin əvvəli, nə də sonrasında. Yəni, əvvəlində insanları buna görə müalicə eləmə. İnsanları buna görə şey eləmə ki, yəni ki, bu şeyə görə ruqiyyəni başlama ki, ondan nəsə güdəcəksən. Və sonda da belə fikirləşmə ki, görəsən mənə nə verəcək, insanlar məni necə qiymətləndirəcəklər. Bu şeylər heç bir şey fikirləşmə. Hamısını Allah üçün elə. Ona görə də insan bu şeyə görə şeyx deyir ki, özündə cihad eləməlidir, Allahdan yardım istəməlidir hər bir halında. İndi baxın, Şeyx Hüseymin Rəhməllahın bu sözünə. İnşallah ki,
Şeyxin gözəl bir nəsihəti var bizə bu məsələdə. Şeyx gör nə deyir? Diqqətli olun. Şeyx Hüseyn Rəhiməhullah deyir ki, ruqiyyətçilərə böyük bir nəsihəti var onun, şeyximizin. Deyir ki, kim deyir, ruqiyyə eləyərsə xəstəyə, bu məsələyə girişərsə deyir, bilsin ki, bu deyir, gözəl və xeyirli əməllərdəndir deyir. Və insan deyir, əgər bu xeyirli əməli Allah üçün, Allah yanında olan mükafatı umaraq niyyət edib eləyərsə, həmsinin niyyət eləyərsə ki, Allahın qullarına yardım eləyəcəm bunu ilə, necə Allah mənə əmr edib ki, insanlara kömək elə və həmsinin də bununla insanları şəri ruqiyyə dualarına yönəldəcəm, hansı ki, Allahın kitabında bunlar gəlib, Peyğəmbər sallallahu aleyhi ve sellem sünnətində gəlib, bu deyir, böyük savabdır deyir. Amma deyir, kim bunları deyir, mal toplamaq niyyəti ilə eləyərsə deyir, o ondan bərəkəti götürəcək. O qiraətin, Allahın oxuduğu qiraətin bərəkətini götürəcəkdir. Və bu ona vacib edəcək ki, həmin insan sonradan deyir, dünyanın quluna çevriləcəkdir. İblis onu aldıracaq və dünyanın quluna çevriləcək. Verdiyi zaman, ona verilən zaman mükafatı razı qalacaq, verilməyəndə deyir, qəzəblənəcəkdir. Və deyir, ona görə də mən deyir, qardaşlarıma nəsihət edirəm ki, hansı ki, bu qiraətlə, insanları ruqiyyə eləməklə məşğuldular deyir, niyyətlərini Allah üçün ixlaslı eləsinlər deyir. Onların deyir, niyyətləri dünya malı olmasın deyir. Əksinə deyir, verdikləri zaman götürsünlər, vermədikləri zaman tələb eləməsinlər. İnsanlar nəsə verəndə götürə bilərlər deyir. Amma vermədikləri zaman deyir, tələb eləməsinlər deyir. Bu zaman deyir, onların qiraətlərində deyir, qardaşların oxuduqları o Quranda, ayələrdə bərəkət olacaq deyir. Allah sonra bərəkət verəcək onlara deyir. Və bu deyir, mən deyir, öz qardaşlarıma deyir, ruqiyyə edən qardaşlarıma olan deyir, nəsiyyətimdir deyir. Subhanallah, baxın, açıq aydın. Yəni, bunu bazara çevirməyin. Bununla pul qazanmayın. Və həmçinin də İbn Qayyim Rəhməhullah gözəl sözü var. İbn Qayyim Rəhməhullah deyir ki, Allahın deyir, dəyişməyən adəti var, yəni yolu var. Heç vaxt dəyişilmir bu deyir. Pozulmayan bir sünnəsi var Allahın. Bu da nədir? Allah bunu qoyub. Heç vaxt dəyişmək olmaz bunu. Mümkün deyil. Deyir ki, Allah Subhanahu taala ixlaslı quluna, insanların qəlbində o ixlaslı quluna qarşı qəlblərində hörmət, məhəbbət salıb insanlara. Kim ki ixlaslıdır, Allah Subhanahu taala möminlərin qəlbində ona məhəbbət salıb. İxlaslı qulu hamı sevir. Möminlər sevirlər o adamı. Və insanları qəlbini ona yönəldir. Və bu da onun ixlasının, niyyətinin və Rəbbinə olan münasibətinin mükafatıdır. Amma riya eləyən, yalancı, özünü yəni kimi göstərən, ixlaslı göstərən insan isə Allah Subhanahu taala insanların qəlbinə onun üçün nifrət, alçalma və qəzəb giyindiribdir. Yəni onların qəlbində ona qarşı hələnsik şey vardır. Ona görə deyir, insanların qəlbində ixlaslı qula qarşı sevgi, yalancı adama qarşı isə nifrət olur həmişədir. Allah Subhanahu taala sanki bunu belə bir şey kimi yaradıb. Ona görə görürsən ki, Allah üçün çalışan, imanlı adam, ixlaslı adam, hətta kasıb olsa belə, baxırsan ki, möminlər onu sevirlər. Amma görürsən ki, varlıdır, lakin günahlar içində üzür, görürsən ki, möminlər ondan qaçırlar. Yəni, qəlblərin sevgisini dünya malına almaq olmur. Bu, Allah Subhanahu taalanın verdiyi bir mükafatdır ki, insanlar o adamı sevirlər. Hətta vallahi baxırsan ki, insan öləndən sonra onun üçün dualar edirlər. Baxırsan ki, dualarında o adam yada düşür. Heç kəs xatırlatmır ona. Biri görsən gedir Məkkəyə, Mədinəyə, onun üçün dua edir. Heç bəlkə deməyib ona ki, mənim üçün dua elə. Hətta İmam Əhməd üçün gəlir ki, İmam Əhmədin başına çətinliklər gələndə deyir, cihadda olanlar deyirlər ki, o vaxt cihadlar olurdu. Deyirlər ki, müzahidlər də İmam Əhməd üçün dua edirlər ki, o çaşmasın, o sabit qalsın. Fikir verin, yəni Allah Subhanahu taala salır insanların qəlbinə. Hətta görürsən ki, o insan öləndə hamı can atır ki, onun cənazəsini gəlib qılsınlar. Hamı gəlib iştirak eləmək üçün onun cənazəsində. Hamı istəyir ki, onun üçün cənazə namazı qılsın, dua eləsinlər. Ona görə bu Allahın sevgisidir. Bu sevgini ancaq ixlasla qazanmaq olur. Başqa şeylə qazanmaq mümkün deyil. Və sonda da şeyx buyurur ki, deməli, ruqiyyətçinin, bax fikir verin,
ruqiyyə eləyənin deyir, ixlaslı olmasının əlamətlərindəndir ki, o həmin qardaşı üçün gedib təklikdə dua edir. Təklikdə gedib onun üçün Allahdan yardım istəyir. Və bununla deyir, əzəmətli deyir, fayda nazil olur və həmçinin deyir, o sıxıntının aradan qalxması üçün ən böyük səbəblərdən biridir bu. Bir müsəlman üçün gedib gizlində onun yanında olmadan, heç kəs görmədən dua eləmək. Necə ki, Əbu Dərda radiyallahu gələn hədisdə Allah Nəbisi sallallahu əleyhi və səlləm belə zikr edir ki, müsəlman birisinin, yəni müsəlmanın öz müsəlman qardaşı üçün onun xəbəri olmadan gizlində etdiyi duası qəbuldur. Fikir ver, duanın qəbul olan şeylərindəndir. Və onun, yəni dua edənin başı üzərində bir mələk olur o zaman, dua etdiyi zaman. Və hər dəfə qardaşı üçün xeyir dua etdiyi zaman o mələk ona deyir ki, amin, sənə də onun mislində olsun. Yəni o da sənin üçün o şeyi istəyir Allahdan. Sən onun qardaşın üçün istəyirsən, o mələk də sənin üçün onu istəyir Allahdan. Və Allahdan istəyirəm ki, Allah Subhanahu bizə eşitdiyi faydalananlardan eləsin. Düzün Allah bilir və sallallahu nəbiyyinə Muhammedin və alə əli sahbə ecmaîn.